Salam, hər vaxtınız xeyir əziz və dəyərli izləyicilər. Xəbərin daha çox yayılması və vətəndaşlarımızın məlumatlanması üçün videonu bəyənmənizi xahiş edirik. Xarici İşlər Nazirliyinin müavini qeyd edib ki, qanunsuz erməni hərbi birləşmələri Azərbaycan ərazilərindən çıxarılmalıdır. Münaqişə başa çatıb Azərbaycanın ərazi bütövlüyü bərpa olunub. Orada atəşkəsin pozulması halları olur. Amma təbii ki, bütün bu hallar sülhün möhkəmlənməsinə xidmət etmir və düşünürəm ki, bunlar aradan qaldırılmalıdır. Tam əminəm ki, sülh məramlılar da öz vəzifələrini, öhdəliklərini tam başa düşürlər. Orada olan qanunsuz erməni hərbi birləşmələri bir mənalı olaraq çıxarılmalıdır və bu istiqamətdə proses gedəcək. Həmçinin sülhə mani olan bütün hallar aradan qaldırılmalıdır. Atəşkəsin pozulmasına da son qoyulmalıdır, deyə məlumatda qeyd edilib. Azərbaycan-Rusiya kontingentinin qondarma Artsaxdan çıxarılmasına çalışır. Bu sözləri general polkovnik Movses Akopyan bildirib. O, eyni zamanda qeyd edib ki, yaxın vaxtlarda Ermənistan Respublikası və Artsaq sərhədlərində hərbi əməliyyatlar gözlənilir. İstiqamətlər süni kvardeniz tavuş olacaq, başqa istiqamət də istisna edilmir. Son günlər Artsaxda vəziyyət kəskin şəkildə gərginləşib. Düşmən demək olar ki, hər gün minatanlardan atəş açır, psixoloji təzyiq göstərir, səs gücləndiricilər vasitəsilə yaşayış məntəqələrini tərk etməyi tələb edir. Bundan başqa, dünən gecə saatlarında Taqavart istiqamətində düşmənin törətdiyi hərbi təxribat zamanı yerində xidmət edən Rusiya sülh məramlılarının bazası da atəşə tutulub. Rusiya sülh məramlılarının qalasını hədəfləyən Azərbaycan-Rusiya kontingentini oradan çıxarmağa çalışır, ermənilərin son olaraq Artsaxdan çıxarılmasına çalışır. Musavat.com-a istinadən xəbər veririk ki, erməni mediasına istinadən bu sözləri Ermənistan Silahlı Qüvvələri Baş Qərargahının keçmiş rəisi general polkovnik Movses Akopyan bildirib.